Bakının Binəqədi rayonunda yol nəqliyyat hadisəsi zamanı bir nəfər xəsarət alıb. Azxəbər.com APA-ya istinadən xəbər verir ki, hadisə Azadlıq prospektində qeydə alınıb. Belə ki, 1991-ci il təvəllüdlü Bayramzadə Aytaç Xalis qızı Kratos restorandan çıxaraq əks tərəfə keçmək istəyərkən onu minik avtomobili vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Qeyd edək ki, Aytaç Bayramzadə rəqqasə Fatimənin köməkçisidir.